Dünyanı cəngine almış yeni növ koronavirus pandemiyası ile mübarizədə Prezident İlham Əliyevin attığı adımlar nəticəsində biz bir xalq olaraq bu mübarizədən alnı açıq və az itki ilə çıxacaq. Başqa ölkələrə baxanda biz qismən zərər çəkmişik. Bu və digər fikirlər ölkə vətəndaşlarının Prezidentə ünvanladıqları məktublarında qeyd edilir. Əməkdaşlarımız məktub müəllifləri ilə həm söhbət olublar. Sumqayıt sakini Səidə Dadaşova orta məktəb müəlliməsidir. Pandemiya dövründə məktəblərdə təhsilin dayandırılmasına baxmayaraq, əmək haqlarının ödənildiyini deyən həmsöhbətimiz, məktubunda ölkə başçısı tərəfindən göstərilən bu diqqət və qayğıya görə təşəkkürünü ifadə edib. Dünyanı cənginə almış yeni növ koronavirus pandemiyası ilə mübarizədə, Prezident İlham Əliyevin attığı addımlar, gördüyü tədbirlər nəticəsində biz inşallah bir xalq olaraq bu mübarizədən alnı açıq, az itki ilə çıxacağıq. Biz birlikdə güclüyük və biz fəxr edirik ki, Prezident İlham Əliyev kimi biz bir prezidentimiz var. Qazaq sakini Şəhadət Abbasov da məktubunda vətəndaşların sağlamlığı naminə qabaqlayıcı tədbirlər görüldüyünü diqqətə çatdırır. Mən Qazaq gəncləri adından ölkə başçımıza Qazaq gənclərinin gələcəyi uğrunda qrup yaratıqlarına görə öz minnətdarlığımı bildirirəm. Mən bunları məktub şəklində də bildirmişdim və biz Azərbaycan gəncləri ölkə prezidentimiz cənab İlham Əliyevin hər zaman inanırıq, dəstəkləyirik və onunla qürur duyuruq. Şəmkir sakini Könül Məmmədova da təşəkkür məktubunda ölkə başçısının COVID-19 ilə mübarizə çərçivəsində gördüyü işləri təqdir etdiyini bildirir. Cənab Prezidentimizin çox tez qəbul elədiyi qərarlar sayəsində başqa ölkələrə baxanda biz qismən zərər çəkmişik. Ona görə mən istədim ki, Prezidentə təşəkkür bildirim. Məktub müəllifləri dövlət başçısının həyata keçirdiyi tədbirlər sayəsində xalqımızın qısa zamanda bu ağır xəstəlikdən ən az itki ilə qurtulacağına əminliklərini ifadə edirlər. Mahmud Rövşənoğlu, Mədinə Niknəcət, Samir Cəbiyev, Əminə Rəhimova, ATV Xəbər.